Ölkə rəhbərliyi tərəfindən təhsilə böyük diqqət və qayğı göstərilir. Sumqayıt şəhər təhsil müəssisələri də göstərilən diqqət və qayğıdan bəhrələnib. 8 nömrəli tam orta məktəb bunun bariz nümunəsidir. Burada aparılan cari təmir işləri uğurla davam etdirilir. Məktəbin direktoru Ruhiyyə Abdullayevanın rəhbərliyi altında başlanan təmir işləri sözü gedən təhsil ocağında yüksək səviyyədə həyata keçirilir. Məktəbdə qapı və pəncərələr dəyişdirilib. Sinif otaqlarında və sanitar qovşaqlarda təmir işləri aparılıb. Çox qısa zaman ərzində təhsil müəssisəsinin istilik və elektrik sistemi yenilənib. İdman və akt salında isə təmir işləri yüksək sürət və keyfiyyətlə davam edir. Məktəbin həyətində də abadlıq işləri görülüb, darvazalar rənglənib, gül kolları əkilib. Gülbahar Məmmədova, Firuz Adıgözəlov, Dünya TV.